Narkomaniya hazırda cəmiyyətin ən böyük qlobal problemlərindən biridir. Son illər respublikamızda narkotik vasitələrə qarşı mübarizə xeyli güclənmişdi. Elə bu səbəblə də bugün Cəlilabad şəhərində Azərbaycan Respublikası İdman Nazirliyi, Kumfu Federasiyasının və Cənub İdman Klubunun birgə təşkil etdiyi Narkomaniyaya Yox Deyək devizi ilə yeniyetmə gənclər və kişilər arasında 2-ci Azərbaycan kuboku keçirilmişdi. Tədbirdə 20 komanda və 200-dən artıq idmançı iştirak edirdi. Yüksək səviyyədə təşkil olunmuş tədbirdə rayon icra hakimiyyətinin başçısı Namiq Zeynalov, Cəlilabad rayon polis şöbəsinin rəisi Polkovnik Mübariz Quliyev və digər idarə rəhbərləri, rayon ziyalıları iştirak etmişdi. Tədbir Azərbaycan Respublikası dövlət himni ilə başladı. Tədbiri giriş sözü ilə Kumfu Federasiyasının prezidenti, dünya və Avropa çempionu, polis mayoru Nurlan Aslanov açmışdı. Daha sonra Cənub İdman Klubunun direktoru, dünya mükafatçısı, idman ustası Elvin Mustafayev çıxış etmişdir. Tədbirdə Neftçi İdman Klubunun baş məşqçisi və onun yetirmələri iştirak etmişdi. Çıxış edən gənc idmançıların nömrələri maraqla və alqışla qarşılanmışdı. Sonda qaliblər kubok və medalla mükafatlandırıldılar. Sonda tədbirlə iştirak edən idmançılar təəssüratlarını bizimlə bölüşdülər. Bugün buraya yığılmaqda məqsədimiz, bu möhtəbər yarışda keçirməkdə məqsədimiz Narkomaniya Yox Deyək devizi altındadır. Bu ikinci Respublika kubokudur ki, biz keçirdirik. Siz özünüz burada iştirak edirdiniz. Gördünüz ki, yəni bu yarışda Cəlilabad bölgəsinin icra başçısı, icra hakimiyyətinin rəhbəri, hüquq mühafizə orqanlarının rəhbərləri iştirak elədi. Yəni bu yarışı keçirməkdə məqsədimiz narkomaniyaya qarşı sağlam üsul olan idman üsulunu seçmişik bununla mübarizə aparmaq üçün. Mən əminəm ki, buraya yığışan idmançılar, valideynlər bizim bu devizimizə ikili dəstək verəcəklər. Respublika kubokunda ilk 3 yeri tutmuş idmançılar növbəti yarışda bizim Azərbaycan Respublika çempionatını keçirəcəyik. Həmin yarışda iştirak edəcəklər və həmin yarışda öz güclərini sınayacaqlar və o yarışda ilk 3-lüyə düşənlər bizim milli komandaya cəlb olunacaqlar. Milli komandaya cəlb olunandan sonra baş məşqçinin və məşqçilərin ümumi müzakirəsi əsasında bir nömrələr müəyyən olunacaq və beynəlxalq yarışlarda bizləri təmsil edəcəklər, bizi və ölkəmizi. Tamam, çox sağ olun. Yarış, bəli, ikinci Azərbaycan kubokudur. Biz artıq bu yarışı ölkədə mən öz üzərimə götürmüşəm. Birinci Azərbaycan kubokuda başlığı Şəhidlər Ölməz, Vətən Bölünməz devizi altındaydı. Bunu Narkomaniyaya Yox Deyək devizi altında qoydum. Bütün mövzular bizim vətənpərvərlik, sağlamlıq, sağlam gələcəyimiz haqqında seçirik. Tədbir, yarış da böyük yarış idi. 20-yə yaxın komanda, 200-dən çox idmançı iştirak edirdi. Bu qədər.
Bu yarışın beynəlxalq yarış üçün daşıyıcı bir səbəbi yoxdur, amma idmançılar üçün səbəb odur ki, döyüş görürlər, döyüş vuruşurlar. Bu yarışdan sonra federasiyamızın Azərbaycan çempionatı olacaq. Bu Azərbaycan çempionatından çempionlar beynəlxalq yarışı ölkəmizi təmsil edəcəklər. Hər bir qız incə və zəifdir, amma elə qızlar da var ki, onların fərqliliyi ilə də var. Yəni, ona çox güclüdür. Bu kungfu özü, bu idman növü çox elə ki, səmimidir, mehribandır. Hətta Nurlan müəllim, Aqil müəllim, Elvin müəllim, onların hamısı bu yer çatmanın səbəbləri onlardır. Və mən də xanımları bu idmana dəvət edirəm. Şu kungfu üzrə çempion oldum. Öz məşqçim Vüqar Əsədova minnətdarımı bildirirəm. Mərdan xanımlara bildirirəm ki, bu idman növü ilə məşğul olsunlar. Müəllimimə də təşəkkürümü bildirirəm. Mən Rəhimov Səbuhi. Birinci dəfə, ilk dəfə olaraq konfusiyonda üzrə Azərbaycan kubokunda iştirak edirdim. Çox şükürlər olsun ki, qalib gəldim, çempion oldum. İki döyüş keçərək çempion oldum. Bir döyüşün akkaltla başa vurdum, bir döyüşün də xalı səbuhi qalib gələrək Azərbaycan kubokun sahibini oldum kişilər arasında. Buna görə də birinci Allaha, ikinci də müəllimlərimizdən təşəkkür edirəm ki, əziyyətlərini yerinə qoymadı. Yaxşı hazırlaşmışdı bu yarışa. Çox şükür Allah, əziyyətimiz yerinə qalmadı, çempion olduq. Çox razı qaldıq. Federasiyanın prezidenti Nurlan müəllimə də özlərinə təşəkkür edirəm ki, çox sağ olsun idmançılar öz diqqət və qayğısına çəkənir. Cəlləbad rayonlar başçısına da özlərinə təşəkkür edirəm və bizim federasiyamızın prezidenti Rafiq Əliyevə də özlərinin minnətdarlığını bildirəm. Ruhi müəllimə də özlərinə təşəkkür edirəm ki, çox sağ olsun bizi bu cür diqqətlə qayğı göstərdiyinə görə. Mənim Hamedova Nigar, kungfusanı idman növü ilə məşğul oluram. Yeri gəlmişkən Rumıniyada dünya ikincisi oldum. Burada da bəzi səbəblərdən ayağım əzildiyinə görə ikinci yerə layiq görüldüm yenə. Yəni, burada iştirak edən bütün iştirakçılarda uğurlar arzuluyorum. Müəllimə təşəkkürümü bildirəm. Nərman Cavadzadə 5 qat dünya çempionudur. Yəni, onun sayəsində mən bu idmana addımımı attım. Onun sayəsində mən çempion oldum. Burada kilirəm səni. Çempion oldum. Özün haqqında məlumat verərdin. İlk növbədə məşqçim Aqil müəllimə təşəkkürümü bildirirəm. Qələbəmi də şəhidimiz Fərid və Əhmədə həsr edirəm. Mən bu yaxınlarda Rumıniyada keçirilən dünya çempionatında dünya çempionu oldum. Bu gün də keçirilən Azərbaycan kubokunun sahibi oldum. Mən öz müəllimim Orxan müəllim və Ceyhun müəllimə öz təşəkkürümü bildirirəm. Şəhər idman klubunun təmsilçisiyəm. Qeyd edək ki, tədbirə bir çox şirkətlər təşkilatı dəstək göstərmişdir. Azərbaycan brendi olan Woodpicker mağazalar şəbəkəsi, Texno Tədris Mərkəzi, Furqan Mebel Fabriki, Marif Arifoğlu, Şəbnəm Naifli, Pərvin Şəmmətli, TAR TV.